Qarabağda qanunsuz erməni hərbi birləşmələrinin təxribat ateşi ilə bağlı Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumat Moskvadan cavab tələb edilməsi üçün ciddi əsaslar yaradır. 6 iyulda Dağlıq Qarabağın Martuni bölgəsində Ermənistan və Azərbaycan tərəfləri arasında atıcı silahların istifadəsi ilə bağlı bir hadisə qeyd alındı. Bu müddətdə Azərbaycan tərəfinin verdiyi məlumata görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu yaralandı. Rusiya sülhməramlı kontingentinin komandanlığı hər iki tərəfin nümayəndələrinin iştirakı ilə araşdırma aparır deyə Rusiya Müdafiə Nazirliyinin açıqlamasında bildirilir. Birincisi, Rusiya rəsmi şəkildə Qocavənd rayonunu ermənilərin verdiyi adla Martuni qeyd edir. İkincisi, Ermənistanı Qarabağda tərəf kimi göstərir. Halbuki 10 noyabr bəyanatının 4-cü bəndinə əsasən bölgədəki qanunsuz erməni hərbi birləşmələr sülh məramlı kontingentin yerləşməsinə paralel olaraq çıxarılmalı idi. Bəyanatın yeganə bəndidir ki, indiyə qədər heç bir irəliləyiş olmuyor. Bunun səbəbləri haqda dəfələrlə yazmışam. Rusiya Müdafiə Nazirliyinin baş vermiş təxribatla bağlı son açıqlamasına aydınlıq gətirilməlidir. Bakının son addımları fonunda isə Rusiyanın bu açıqlaması səbəbsiz deyil. Rəsmi Bakı, üç tərəfli razılaşmaların bütün bəndlərinin icrasını tələb edir. Ruslar erməni qoşunların çıxarılmasını bölgədə varlıqları üçün risk hesab edirlər. Azərbaycan Dağlıq Qarabağ ifadəsini gündəmdən çıxarır. Prezidentin iqtisadi rayonlarla bağlı fərmanı ilə Bakı Rus sülhməramlıların yerləşdiyi bölgələrin Xaykəndi, Xocalı, Xocavəndin taleyinə rəsmi şəkildə qərar verdi. Qarabağ iqtisadi rayonunun yaradılması ilə Dağlıq Qarabağ ifadəsi də ləğv edildi. Ruslar baş verənlərdən narahatdır və Bakıya bu açıqlama ilə mesaj verilir. Və bu açıqlama o deməkdir ki, Azərbaycan ordusunun mövqelərinə doğru atəş açılması üçün tətiyi Ruslar çəkib. Cavab mütləq olmalıdır.